Salam əziz şagirdlər və videomuzu izləyən müəllimlər. Kimya din test toplusu birinci hissə. Duzlar mövsumda test izahımıza davam eləyirik. Bundan əvvəlki test izah videolarına baxmamısınızsa, onlara da baxın. Ki ardıcıl olsun, çünki orada bəzi qaydalar demişəm ola bilər, heç o qaydaları burada deməyim. Ona görə məsələn digərimin videolarına baxarsınız və kanalında o videolar açıqdır. Yəni adını yazmaqla rahatlıqla tapa bilərsiniz. Bundan əvvəlki test izah videomda 94-cü sualdan 115-ci suala qədər test izahlarını vermişdim. 116-cı sual da 115-in tipində olduğu üçün test izahımızı 117-ci sualla davam eləyirik. Yəni 117-ci sualda hansı maddələrin formulaları doğrudur deyir. 1-ci maddəmizin formulunu verib maqnezium hidrokarbonat. Bu formulu özüm yazmağa çalışacağam. Və ya xod elə burdan da işləyə bilərik. Maqnezium hidrokarbonat, maqnezium hidro dediyi üçün H, karbonat CO3. Maqnezium HCO3. Baxın. İlk baxışda bu doğru kimi görünür, amma burada valentliyə görə formula tərtib olunmub. Maqneziyum hidrokarbonat yazılanda, bildiyimiz kimi 117. Maqneziyum yazdık, hidrokarbonat. Maqneziyum 2 valentli metaldır, hidrokarbonat qalığı isə H2CO3-dən gələn bir qalıq olduğu üçün və aralarında bir hidrogen fərqi olduğu üçün bu qalıq bir valentli qalıqdır. Ona görə bu 2 bura yazılacaq. Demək ki, formul belə olmalı idi. Dəmir 2 oksid. Dəmir yazdıq, oksigen yazdıq. Dəmir 2 oksid sözündəki bu 2 dəmirin burdakı valentliyini və ya oksidləşmə dərəcəsini bildirir. Oksigen də oksidlərdə 2 valentlidir. Formula elə belə qalacaq. Dəmir 3 hidroksoklorid Dəmir 3 hidroksoklorid. Dəmir OH və xlor. İndi baxın, dəmir 3 hidroksoklorid veribsə, dəmir burada 3 valentlidir. Hidrokso deyir, dihidroks demədiyin üçün OH 1 dənədir. Bunu əslində yüklə yazsaq daha məntiqli olar deyə düşünürəm. Açıq quruluşunu da yazaram siz üçün. Dəmir 3 üç, dediyi üçün müsbət 3 qoyaq bunu. Və yük bərabərliyi olması üçün OH və xlorid qrupları da ikisi bir yerdə -3 yük verməliydi bizə. OH qrupu -1 olduğunu bilirik. Xlor da -1-dir və burada hidrokso dediyi üçün, amma dihidrokso demədiyin üçün yükü bərabərliyin yaratmaq üçün xlora 2 yazacam. Bax, dəmir 3 hidroksoklorid budur. Yəni baxın belə. Bu. Əvvəl Bundan əvvəl e, adlandırmalarda mənim yadıma gəlir. Burada dixlorid sözünü deyirdi və o daha rahat olurdu şagird üçün. Amma indi deyilmir. Siz yüklərin bərabərliyini sağlamaq e, yaratmaq üçün nə edə bilərsiniz? Bu qalığı 2 dənə götürə bilərsiz. Deməli cavab da C variantı olacaq. 118-ci sual oxşar sualdır. Ona görə 119-la davam edirik. 119 da əslində oxşar sualdır. Sadəcə duzların formulalarını istəyir. Yadda saxlayın ki, bundan əvvəlki izahda da dediyim kimi, duz formulalarını rahat yazmaq istəyirsinizsə turşuları çox yaxşı tanımalısınız. Turşu tanımayan da duz formulalarda yazıla bilmir, çətinlik çəkilir. 119 120 oxşardı, hə. Bundan əvvəlki test izahımda da dediyim kimi, bu video izahda da deyirəm. Kimə nümunə izah lazımdırsa videoya baxsın. Kimə nümunə izah lazım değilsə, testlərin birdən ucdan tutma izahı lazımdırsa, bu videoda o yoxdur. Mən sadəcə nümunə izahlar verirəm. Kömək məqsədi daşıyır köçürmək şərait yaratmaq istəmirəm. Ona görə də kimə qane edirsə baxsın, kim istəmirsə şərhlərdə artıq əsəg heyç nə yazmasın. Bunu birincisizdən tələb eləyirəm. İşimizə davam edək. 121-ci sual nisbətən çətin görünən sualdır. Onu yazmağa çalışacağıq. Deməli, natrium H2PO4 verib Kalium 2 xrom çay 7 verir və mis OH2 CO3 verir. Bunların adlarını istəyir. <coughs> natrium H2PO4 natrium dihidroortofosfatdır. Burada biz sorunun yoxdur. Natrium dihidroortofosfat. Kalium 2 xrom çay 7 kalium dikromatdır. Dikromat qalığıdır. Gələr şagird burada çətinlik çəkir ki, bu duzun adı nə olacaq? Baxın. Mis OH2 CO3 Onun adı nə olacaq? Bu duzun adı mis 2 hidrokso karbonatdır. İndi sual çıxır, niyə burada OH 2 dənə ola-ola biz ona mis 2 dihidroksokarbonat demirik? Və yaxud niyə bunu ümumiyyətlə mis 2 hidroksokarbonat deyirik, mis 1 bir demirik? <coughs> Biri üçün misin 1 valensli də var suallara cavab verə. Birincisi mis bir niyə demirik? Mis bir hidroksidtdən mis bir hidroksid özü bax budur. Bu əsaslı duz verə bilməz. Bilirik ki, əsaslı duzları yalnız 2 turşulu və 3 turşulu əsaslar əmələ gətirə bilər. Yəni OH sayı ən azı 2 olsun ki, bu əsaslı duz verə bilsin. Ona görə <coughs> mis bir hidroksokarbonat ola bilməz. Bəs niyə dihidroksio yox, hidroksokarbonat. Formula atsa görün ki, burada 2 mis atomuna 2 OH qrupu düşür. Ona görə də buna dihidroksiduz deyə bilmərik. Həm də ən əsas səbəbi isə bu mis 2 hidroksidtdən əmələ gəlir. Mis 2 hidroksidin özündə 2 də nə hidroksid qrupu var. Bunlardan biri əvəz olunmalıdır ki, yəni bu qalıq qalmalıdır ki, hidroksid duz əmələ gətirir. Mis mis OH2 özü özündə, yəni bu əsasən özündə 2 dənə OH qrupu var. Bu əsas vəziyyətidir. Bunun bunun 2 OH-ndən ən az biri yenə deyirəm əvəz olunmalıdır ki, əsaslı duz əmələ gətirsin. Əsl vəz olunan forması da bax budur. Burada da görürük ki, hidroksid qrup 1 dənədir. Ona görə buna dihidroksid bi deyə bilməri. Yəni necə olur bu? Mis OH2-də OH2 OH qruplarının biri Bu formulu tərk edəsə mis OH qalır. Bu da mis hidrookso qrupu qalır. Yəni ikivalentli olduğu üçün mis 2 hidrookso qrupu qalır. Bir OH qrupu tək keçdi hücumu müsbət bir yüklüdür. Karbonat qalığı H2CO3-dən gəlir. 2 hidrogen itirdiyi üçün, üçün bu qalığı 2 mənfidir və bu 2 də bura yazılır. Bu formul yaranır. Ona görə də buna deyirəm mis 2 hidrookso karbonat formulumuzda e, cavabımız da olacaq natrium dihidroortofosfat di kalium dikromat misi ki hidroksol karbonat e variantı olacaq 122-ci sualda da oxşar tipdir baxın yenə kalsium hidroksokarbonat kalsium sabit valentli olduğu üçün artıq valent deyilməyəcək və bayaq da gördük ki bu şəkildə olanda buna dihidroksiyo hidroksu deyəcək kalsium hidroksokarbonat dəmir ə, burada HPO4 qalığı 2 valentlidir dəmir də deməli 2 valentli ki indekslər yazılmayıb dəmir 2 hidroksu başdır dəmir 2 hidroortofosfat və bu da Bəli, bu da şagirdləri çaşdıran bir yerdir. Onun da adının nə olduğunu öyrənəy, niyə o cür yazıldığını öyrənəy. 122-ci sual. Kalsium mangan O4. İndi məsələ budur ki, H mangan O4 var. Bir də H2 mangan O4 var. Yəni permanganat var və manqanat var. Yəni bu turşulardan da göründüyü kimi əgər MnO4 -1 olsa bu permanqanat qalığıdır. Duzun da permanqanat deyəcəm. permanqanat tay ilə anın yerinə səhv yazmışam. Bəli. Bu isə MnO4 2 mənfi qalığı manqanat qalığıdır. İndi bu formulda permanganatdımı, manganatdımı yükün təyin eləyəcəyik təbii ki. Bax bunu bir mötərizəyə alıram. Kalsiumun yükü 2 müsbətdir, indeksi 1dir. Bu manganat qal bu qalığı da 1dir. 1 vururam bu 2-yə. Öldürəm bura. Elədi 2. Turşu qalığının yükü mənfi olar, 2 mənfi. Deməli bu manganat qalığı imiş. Ona görə bu duzun adı olacaq kalsium manganat. Cavabımız da Kalsium hidrokso karbonat, dəmir 2 hidroortofosfat, kalsium manganat. Baxaq, kalsium hidrokso karbonat, dəmir 2 hidroortofosfat, xeyr, kalsium hidrokso karbonat, dəmir 2 hidroortofosfat C variantı olacaq. 123-cü suala baxaq. N2O SO3 və NH3 sudan keçirildikdə lakmus rəngini necə dəyişir? N2O bilirik ki, duz əmələ gətirməyən oksiddir. Duz əmələ gətirməyən oksidlər ə, suda həll olmur və lakmusa da təsir eləmir. SO3 turşu oksiddir. Turşu oksidlər suda həll olduqda, silisium dioksid istisna, turşuya çevrildiyi üçün lakmusu qızardar. Amonyak isə əsas xassəlidir. Amonyakın suda məhulu əsas xassəli olduğu üçün lakmusu göyərdir. Dəyişməz qızarır göyərər C variantı olacaq. Eyni buna baxacaqsınız. 125-ci sual. Molyar kütləsi 81 qram bölmə mol olan HX turşusu ilə molyar kütləsi 58 qram bölmə mol olan YOH2 əsasının reaksiyasından alınan normal duzun molyar kütləsini qram bölmə mol ilə hesablayın. Yazara reaksiyanı məsələn işləyək. Deməli 125-ci su. HX + YOH2 alınan normal duz deyir. Normal duz necə yazılacaq indi burada? Bu turşudur, bu da əsastır. Normal duz metal turşu qalığı olur. Mənim metalım bu Y-dir. Turşu qalığım X-dir. + su alınacaq burada. Və baxıram. Y Formuldan da görürəm, OH-nin 2 sayından görürəm ki, Y 2 valentli, 2 müsbət yük. HX turşusunun isə bir əsaslı turşu olduğu üçün X qalığı -1 yüklüdür və 2 bura yazılacaq. Sonra reaksiyamı əmsallaşdırıram. 2 bura, 2 də bura, düzəldi. Deməli, molar kütlələr, yəni ədədi qiymətə nisbi molekul kütlədə deyə bilərik. Bildiririk ki, mişə aşağıya yazılır. Şərt verilən kütlə və məsələ həllində, məsələdə verilən miqdarlar olsa, onu yuxarıda yazırıq, tənasıb qururuq. Amma bu molyar kütlədir. Molyar kütləni aşağıda yaza bilərik. Bura yazırıq 2 x 81, yəni molyar kütləsi 1 molunun kütləsi 81-dir. Amma reaksiyamızda 2 mol olduğu üçün 2 x 81. + 58 = duzumuzun molyar kütləsi M duz yazaq + Su da 18 olduğu üçün 2 vur 18 36. Reaksiya daxil olanların kütlələri cəmi alınanların kütlələri cəminə bərabərdir. Bunu da hesablasaq 162 + 58 - 36. Bu da eliyəcək m düz bərabərdir 184. Cavabımız A variantı olacaq. İndi 126-da bunlandı. Amma onu bir fərqli tipdə eləyəcəm. Biraz fərqli eləyəcəm. İstəsəz bu cür, istəsəz də indi deyəcəyim şəkildə eləyə bilərsiniz. 126-da deyir: Molyar kütləsi 128 qram/mol olan HX turusu ilə molyar kütləsi 74 qram/mol olan YOH2 əsasının qarşılıq təsirindən alınan normal düzü molyar kütləsini qram/mol hesablayın. Deməli 126 126 Əgər HX turşusunun molar kütləsi 128-dirsə, H bilirik ki 1-dir də. 128-dən 1-i çıxsaq, H-ın burdakı qramını çıxsa, X bərabərdir 127 olar. YOH2 əsasının molar kütləsi 74 qram/mol olduğuna görə, OH-ın kütləsini bu 74-dən çıxsa, O 16-dır, H 1-dir. İçə vuran da bu cəmi 34 eləyir. Y bərabərdir 74-dən 34-ü çıxsaq 40 qalacaq. Deməli y-nin nisbi e, molar kütləsi, yəni onun nisbi atom kütləsə dədə qiymətcə desək 40dur, x isə 127dir. Burdan yenə görürük y 2 valentli metaldır, x isə 1 valentli qalıqdır. Alınan duzun formulu bu olacaq. Y40+2*127 Bu deyir 294 qram bölmöl. Cavab D variantı olacaq. 127-ci suala baxaq. Deyir hansı halda x1 əsaslı turşunun qalığıdır? Bu sualı idionu biraz yaxın çəkeyim də həll edəyəm. Bir saniyə. Görürsüz sualı. Deyir ki, hansı halda X bir əsaslı turşunun qalığıdır? Necə yazacağıq? Bax, yazıram. Cavablar da var, düşməsə də olar. E, 127. Alüminium OH X2 Alüminium ikincidə verilib OH2 HX alüminium OHX və alüminium 2X3 Yüklərə görə çox rahat tapa bilərsiz. Alüminiumun yükü biliriki, müsbət 3'dür. Deməli bu OH və X qalıqlarının da cəmi yükü -3 eləməlidir. OH-un yükü -1 idi. Deməli X-dan -2 yük gəlməlidir. -2 yük gəlməyi üçün X-in öz yükü -1 olmalıdır ki, 2-ni mənfi qıra vursay -2. Bu da -1 -3, tək almayım da +3. Yəni formulun doğru olması üçün müsbət yüklərin cəmi mənfi yüklərin cəminə bərabər olmalıdır qaydası ilə işləyirik. Deməli burdan tapdıq X bir əsaslı turşunun qalığıdır. Gəldik ikinciyə. Yenə alüminium +3, OH -1 Baxırıq artıq 2 - 3 var. Çatışmayan yök -1 olduğu üçün x-ə -1-i yazırıq. 2-ni -1-ə vurduq, -2. Bu da -1, -3, 3-i var, 3 müsbət var. Deməli, bu x da yenə bir əsaslı turşunun qalığı olacaq. Baxırıq bura müsbət 3, -1, ha. Deməli, alüminium təkliyinə müsbət 3-dür, OH -1-dir. X isə çatışmayan yük qədər mənfi ədəd alacaq. Baxır indeksləri də yoxdur bu mənfi 2 olacaq. Ona görə də X 2 valentli turşunun qalığıdır. Bu daha sadədir. Müsbət 3, 3 2-nin 6 bölüdü 3-ə mənfi 2 olacaq. Deməli burada da X 2 turşu, 2 əsaslı turşunun qalığıdır. Cavab burada olacaq. 1 əsaslı turşunun qalığı 1 və 2 E variantı olacaq. 128, 129 oxşar tiplidir. Onlar artıq özünüz -öz yaza bilərsiz. 130-cu suala baxaq. 130-cu sual yenə də suda həll olmadı. Suda həll olmaya aidd. Bundan əvvəlki videolarda da bir neçə qayda demişik. Yəni eyni qaydadır. Təkrar-təkrar demişik. Baxırıq. X nədir? X sink 2 müsbətlə SO4 2 mənfin əmələ gətirdiyi duz, yəni sink SO4-dür. Sink sulfat. Sink sulfat. İndi Bu maddə suda həll olar mı, olmazmı? Yəni dəsala sulfat qrupu, sulfatlar kalsium, stransium, baryum, gümüş və qurğuşunla həll olmurdu. Və ya az həllolurdu. Onlardan baryum, stransium, qurğuşun sulfatlar praktik olaraq həll olmayan idi. Kalsium sulfat və gümüş bir sulfat isə az həll olanı idi bu adın sadaladıqların metallar içərisində nə sink, nə də dəmir olmadığı üçün, deməli sink və dəmirin sulfatla nəmlə gətirdiyi x və z duzları ikisi də suda həll olacaq, yaxşı həll olacaq. Amma karbonat karbonat y duzu nəmlə gətirir sinklə, karbonat t duzu nəmlə gətirir dəmir 2 müsbətlə. Karbonatların həll olmasın yada salsaq, karbonatlar Yalnız natrium, kalium və NH4, yəni amonyum qrupu ilə həll olduğu üçün sink və dəmirlə həll olmayacaq. Cavab da X set E variantı olacaq. Yenə yəni, baxın, 131 oxşar tipdir. Ortofosfat qalığı yalnız natrium, kalium və NH4-dən həll olur. Maqnezium, alüminiumla həll olmayacaq. Sulfat da qaydanı biraz geriyə verib öz üçün qeyd eləyin. Hər dəfə baxın, yaddaşda saxlayın. Deməli zətlə t burada həll olacaq. 133-ə baxaq. Ha, burada görürsüz ki, anyon dəyişib. OH mənfidir. OH mənfi, yəni hidroksid qrupu yalnız aktiv metallarla, linokropses, kalsium, stransium, bariumla həll olur, amonyumla həll olur, qalanlarla həll olmur. Burada baxırıq, misdir. OH-la həll olmayacaq. Barium isə həll olacaq. Çünki barium aktiv metaldır. Mis Sulfatla həll olar mı? Yəni sulfatı yada sağalaq. Kalsium, stransium, barium, gümüş, qorğuşu ilə həll olmur. Ona görə də bariumla həll olmayacaq, yəni T həll olmayacaq, amma Z mis sulfatla həll olacaq. Həll olmayanlar X və T A variantı olacaq. Gəldi 134-cü suala. Hansı halda duzların adı doğrudur? Dəmir 3 hidroksosulfat. Dəmirin burada yükünü tapmalıyıq da. Ə, onsuz da 3 dənə duzdurum. Mən bunları bir-bir yazım. Niyə adları deyilən kimi tələffüz olunur, niyə olunmur, ona baxaq. Ə 134-cü sual. FOHSO4 FOH2SO4 Ə F HSO4 3 bəli. İndi dəmirlərin burda yüklərini tapmalıyıq. OH qorxu mənfidir, SO4 2 mənfidir. Toplam neçə mənfi var? 3 e, mənfi var. Dəmir də bir dənə olsun. Dəmir 3 müsbətdir burda. Burda bunu sizə çətin gəlirsə, bax belə baxarsınız. Dəmir 2, OH 2, SO4 SO4 2 qrup 2 dənədir. O hal 2 mənfidir, 1 mənfidir. İndi 2 mənfi burda, 2 mənfi burda. Toplam 4 mənfim var. 4 mənfi yükdürsə, dəmir atomları da 4 müsbət yük verməli idi ki, formul doğru olsun. Onda 1-dən müsbət 2 yük gəlməli. Deməli dəmir burda müsbət 2-dir. Gəldik bura. HSO4 2 mənfi yükdür. Ə, bəli, HSO, a, bax, deyin, HSO4 başdır. HSO4 1-3-dür, niyə 2-2? HSO4 H2SO4-dən gələn qalığıdır. Bir hidrogen aralarında fərq var bu qalığı ilə. Deməli bu qalığın yükü 1-dir. 3-ü vurduq və bu da 3 müsbət olacaq. Deməli yüklərimizi tapdıq indi adlarını deyək. Bunun adı dəmir 3, OH bir dənədir. Hidroksosulfatdır. Dəmir 3 hidroksosulfat. Bunun adı, babayaqları misdə bunun oxşarını adlandırdıq. Mis 2 bu şəkildə olanda demiş dihidroksodemiri, yəni ikisinə 2 iki dənə düşür dihidroksodemiri, dəmir 2 hidroksosulfat deyəcək. Burda isə dəmir 3 hidrosulfat deyəcək. Deməli, cavabımız da olacaq dəmir 3 hidroksosulfat, dəmir 2 dihidrokso olmadı dəmir 2 olmadı. Dəmir 3 hidroksosulfat, dəmir 2 hidroksosulfat, e, dəmir 3 hidrosulfat. Bəli, cavab C variantı olacaq. 135 də oxşar sualdır. Baxın, burada da 3 dənə sin verib. Bunun e, bunu da yazaq, biraz çətin ola bilər şagirdlər üçün. Görürsüz, biraz ki fərqli bir şey oldu. Yəni Düşünürəm ki, şagird bunu tək yaza bilməz, bəlkə də nümunəyə baxaraq onu özüm yazıram. Yəni burada kiminsə bizə göstəriş verməyi lazım deyil. Dəmir OH NO3, sonra dəmir OH xlor, dəmir ə, OH2 xlor. Bəli, yəni variantlarda bu duzlardır, bu duzları adlandırıb. Yenə OH-in mənfi 1-dir. NO3 qalığı da HNO3-dən gəldiyi üçün mənfi 1. Hə, bəzən şagird çaşa bilər. Bu 3-ü qəmiyə vurmalıyam? Yox. Sa vurmamalıyam. Baxırsınız, əgər bu 3 bunun öz turşusunda da varsa, vurmayacaqsınız. Bax NO3 oldu. NO3 qalığı elə özün NO3-dür. Bu 3, yəni o turşusunda da var. Ona görə bu 3-ü yükə vurmasın. Hə, əgər bunu çöldə N3 məsələn 2 3 falan olsaydı, ha hə, bu 2-ni və ya bu 3-ü vurardım buna. Burada belə bir şey yoxdur. Bu elə sadəcə 3-dür. Yəni bu 1 mənfi, bu da 1 mənfi, 2 mənfi, dəmir də olacaq müsbət 2. Burada yenə yəni, OH 1 mənfi, xlor 1 mənfi, dəmir burada müsbət 2. 1 mənfi, 1 mənfi, 2 dənə, o da bir dənə 3 mənfi, müsbət 3. Adları dəmir 2, hidrokson nitrat dəmir 2 hidrokso xlorid, dəmir 3 dihidrokso xlorid olacaq. Deməli, dəmir 2 olmalı idi. Baxaq. 2 hidrokso nitrat, dəmir 2 hidrokso xlorid, dəmir 3 dihidrokso xlorid cavab B bəndi olacaq. Davam edəyək 136-cı suala baxaq. Bəli. Hansı halda normal duz alınır? Normal duz alınması üçün əgər turşu əsas reaksiyasıdsa burdakı kimi əsasdakı hidroksid qruplarının sayı ilə turşudakı H qruplarının, yəni atomların sayı bərabər olmalıdır və əmsal da nəzərə alınacaq. Baxuruq. 1 mol dəmir(II) hidroksiddə 1*2, 2, 2 dənə OH qrupu var. 1 mol HNO3-də 1*1, 1, 1, 1 dənə H var. Yəni burada əsası duz alınır. Ə, burada 3 dənə OH, 2 dənə H yenə əsasiduz, 236 OH, 32nin 6H normal duz alınacaq. Məsələn bura baxaq. 22nin i̇ki, 4 OH, 2 H yenə əsasiduz, 22nin i̇ki, 4 bunu 1-ciyə kimi baxmaq olardı. 2 dörd verib Bir elə bil ki 4 dənə OH, 8 dənə H, haş. H-lar çox olduğu üçün turşdur, zalmazac. Cavab C variantı olacaq. Yenə normal duzdir. H-la OH şansında bərabərdirsə onu götürüm. 138. Hansı maddə doğru adlandırılmışdır? Kükürd 3 oksid. Kükürd burada oksigena qoysa, -2 qoysaq, 3 2-nin 6, müsbət 6 olduğu üçün kükürd 6 oksid olacaq. 138-də verib barium oxidi barium peroksid. Bəli, aktiv metallar və hidrogen həm oksid, həm də peroksid aktiv metallarla, hətta superoksid də əmələ gətirə bilər. Biz yada salaq ki, ə, mən demişdim ki, aktiv metalın yanında oksigen görəndə həmin buna tələsib oksid deməyə tələsməyək. Bu peroksid də ola bilər, superoksid də ola bilər, hətta ozonik də ola bilər. Yükün tapay, oksigenin yükünü tapaq. Onsuz da ki, aktiv metallar həmişə sabit oksidləşmə dərəcəsi göstərir. Ona görə də BaO2 yazaq. Ba müsbət 2-dir, oksigen mənfi 1 olacaq. Oksigen mənfi 1 olduğu üçün deməli bu peroksiddir. Biz demişdik ki, o, peroksidlərdə oksigenin yükü, yəni oksidləşmə dərəcəsi -1 olacaq. Ona görə də cavab elə B variantı doğrudur. C variantında xlor 4 oksid olmalı idi kalium peroksid yo. Baxın, niyə peroksid yo? Kaliuma müsbət 1 qoyursunuz, oksigen mənfi 2 yük çıxaracaq. Mənfi 2 də oksidlərdə olur. Silisium 4 oksid yo. Bu silisium 2 oksiddir. 139, yəni sadə bir sualdır. Bunlardan vaxt itirmək istəmirəm. Oksid göstərin deyir, B variantında məsələn. Oksid turşu arasında reaksiya, yəni D-dir burada. Sadə sualdır olar. 142 Hansı turşunun tərkibində oksigen var? At və ya it şəkilçisi ilə olanlar oksigen var. 144-ə baxaq. 2 mol NaOH tam neytrallaşdırmaq üçün neçə mol HNO3 tələb olunur? Neytrallaşma getmək üçün H-la OH sayı bərabər olmalıdır. 2 mol NaOH-da 2 dənə OH qrupu var. HNO3-də də 2 dənə H olması üçün HNO3-ü də görə 2 mol götürəsən, cavab elə D variantı olacaq. Baxın buna baxın bu 146-ya. Yəni 1 mol H3PO4-ü tam neytrallaşdırmaq üçün neçə mol NaOH lazımdır? 1 mol H3PO4-də 3 mol H var. Natrium OH-u da 3 mol OH-a gətirmək üçün 3 mol ilə NaOH götürmək lazımdır. Cavab C variantı olacaq. 147 oxşardı. 148. Tərkibində oksigen olan ad və ya it dedik. 150 Kalium permanganatın formulu KMnO4-dür. Kalsium permanganatın formulunu göstərin. Kalsium permanganat necə yazılır? Kalsium mangan O4. Biz bilirik ki, heç o kalium permanganat bizə lazım deyil. Permanganat deyirsə, bayaq da yazdım, MnO4-ün yükü -1 olacaq. Çünki HMnO4-dən gəlir, bax onun. Undan gəldiyi üçün bir hidrogeni fərqi, bir hidrogen itəndə mangano4 qaldığı üçün mangano4 qalığı, permanganat qalığı kimi olanda mənfidir. Kalsiumda müsbət 2 olduğu üçün 2 bura formulda olacaq. Bu qədər sadə. Eee, sonra 151 eynisə sualdır. E, manganat istəyir, manganat da 2 mənfidir. Bayaq yazmışam bunlardan, özünüz -öz baxa bilərsiniz. Bəli, 152 hansı reaksiya nəticəsində duz alınır? Mislə oksigen reaksiyaya girəndə oksidlanır, CuO, mis oksid, yəni mis 2 oksid. Karbon dioksid turşu oksidi dedik su ilə turşu verər. Natrium oksid aktiv metal oksidi dedik su ilə əsas verər. SO3 turşu oksidi dedik su ilə turşu verər. Amma burda isə əsas oksid turşu ilə reaksiyada mis xlor 2 + H2O, yəni e duz əmələ gələcək. Yəni cavab B variantı olacaq. 153-də də deyir, hansı reaksiyasında duz alınmır? Yuxarıdakı reaksiyədə B variantı olacaq görəcəksiniz. 154. Hansı alda maddə birləşmələrinin adı doğrudur? Qurğuşun sabit valentli olmadığı üçün oksigenin -2 qoyusu, qurğuşun +4 olacaq. Bunun adı qurğuşun 4 oksid olacaq. Mis yenə sabit valentli olmadığı üçün oksigenə <coughs> mənfi 2 qoysaq mis müsbət 1 olacaq. Mis 1 oksid olacaq. Dəmir FePO4. PO4 qalığı 3 mənfidir. Dəmir də 3 müsbət olacaq. Dəmir 3 e, ortofosfat olacaq. Hə, uşaq soruşa bilər ki, müəllim bu yükləri necə tapdınız? Bu yükləri tapmağı bilmirsənsə, duzlar dərsinə sənin nə işin var? Yəni mən də belə cavab verərəm açıqcası. Oksidləşmə dərəcəsi dərsinə öyrədilir. Ona test var. Oksidləşmə-reduksiya reaksiyaları yazılanda bunlar işlənilir və sonra duz dərsi keçilir. Ona görə də o yük tapılmaları yaxşıca bilin ki, burada gəlib ay bu yük niyə müsbət 1 oldu? Bu niyə müsbət 3 oldu? Müsbət 6 hardan gəldi? O yük hardan gətdi? Bu kimi yeri bu mövzuda yeri olmayan suallar verməyək. Deməli quruşun 4 oksid mis piroksid dəmir 3 ortofosfat cavab b variantı olacaq. Bilmirəm bu formul düşürdü bayaqdan yoxsa yox. Ümid eləyirəm ki düşürdü. Əgər düşməyibsə üzr istəyirəm sizdən videonu görüntü ola bilsin ki, olmayı orada. Bəli, 155-ci sualda baxaq. Bu videonu burada saxlayacağam. Hansı maddələri natrium hidroksid məhlulu ilə təyin etmək olar? Öncəliklə deyim ki, təyin e, mən təyin e, adətən bu duzlar dərsinə sonra keçirəm. Yəni oksid əsas turşu duz dərsin keçəndən sonra məhlullar, sonra elektroliz, dissosiasiya, ion mübadilə dərslərini keçirəm. E, yəni təyin də bundan sonra hələ olacaq, amma topluya görə bundan əvvəl olub. Natrium OH-da OH qrupu var. OH qrupu da bir çox kationları təyin eləyir. Məsələn, dəmir FeSO4-də dəmir 2 müsbət var. Bəli, onu təyin eləyir. Get-getə yaşıl qonurlaşan yaşıl-tıl rəngli çöküntü verir. Bunu olar. Sonra ammonium qrupun təyin eləyir NH4 müsbəti OH Yəni qələvi ilə təyin etmək olur. Kəsici ilə amonyak qazını əmələ gətirməsinə görə təyin olunur. Dəmir 3 xlorid, dəmir 3 müsbət ionu var. Dəmir 3 müsbəti də OH qrupu ilə təyin etmək olur. Bu zaman qonur rəngli çöküntü alınır. Ona görə də cavabımız A variantı olacaq. Yadda saxlayın, OH qrupu ilə aktiv metal kationların təyin etmək olmaz. Yəni burada kalsium var, olmur. Burada barium var, olmur. Bu oksid ionları ayırmayacaq ə sonra burada kalium var, olmur. Burada natrium var, olmur. Heç bu N2O, N2O-nu düzəməläcətməyən olardı, heç olmaz. Sözün düzünə qalsa. Bəli, növbəti test izah videomuzun sonuna gəldik. Bu gün, eee, bu videoda bu qədər. Hələli, özünüzə yaxşı baxın. Sağ olun.